Yo voy a Billy. Raúl, indi belə döndər. Ay Raúl, bəri döndər. Belə fırra da nə? Fırra bura gəl. Fırra, fırra. Xəyal toqquşduracaq. Ay, ay, ay. Ral döndər Ral döndər döndər rolu döndər. Ay Ral. Döndər görüm bəri döndər. Ay Ral. Ay ay tüm tüm. Ay özü bilir. Yavaş tokuşma. Mənə bax, mənə bax, atıya bax. Ayra, bura bax. İçi. Ha, sür.